Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərlə sadəcə 4 yumurtayla çox ləzzətli, dadına doymayacağınız, yeyən hər bir kəsin bəyənəcəyi tort hazırlayacağıq. Keçə hazırlanma qaydasına. Qarışdırma qabımıza otaq temperaturunda olan 2 ədəd yumurtanı əlavə edirik və əlimizlə qarışdırırıq. Sonra üzərinə 1 stəkan şəkər tozu əlavə edirik. Qeyd etdim ki, siz istəsəniz mikserlə də qarışdıra bilərsiniz. Yavaş yavaş elave edirik ki şeker tozu erisin. Bir bisküvite iki yumurtadan istifadə edirəm. İki bisküvite yani 4 yumurta gedir. Yani normalde iki yumurta istifade olunur. Ama tortun hündürlüyü balaca olacağı için ben iki bisküvitten istifade edirəm. Üzerine bir istekan Qatqı əlavə edirəm və yarım çay qaşığı soda əlavə edib qarışdırıram. Qeyd etdim ki, mən biskvitimin birinə qatıq əlavə etdim, birinə isə süd əlavə etdim. Yəni qatığı olmayanlar süd də əlavə edə bilər. Yarım stəkanın da yarısını, yəni 50 ml duru yağ əlavə edirik və bir stəkan unu ələkdən keçiririk. 2 xörək qaşığı da kakao əlavə edirik və bir paket qabartma əlavə edib qarışdırırıq. Əgər sizin kakao nuz çox tünddürsə, 1 xörək qaşığı da kakodan istifadə edə bilərsiniz. 180-190 dərəcəli əvvəlcədən qızdırılmış sobada bişiririk. kimi videoların davamının gəlməyini istəyirsinizsə, hələ də kanalıma abunə değilsinizsə abunə olmağı, videolardan xəbərdar olmaq üçün zili açmağı və videoları sona qədər izləməyi unutmayın. Dəstəy olan hər kəsə çox təşəkkür edirəm. Çox sağ olun, yaxşı ki varsınız. Biskvitimiz biskvitimiz hazırdır. Biskvit soyyana kimi biz də kremimizi hazırlayırıq. Otaq temperaturunda olan 250 qram kərə yağını mikserlə qarışdırıram. Sonra üzərinə qatlaşdırılmış süd əlavə edirəm. Yəni zıkşonka əlavə edirəm. Yəni istəsəniz siz malakoda əlavə edə bilərsiniz, amma zıkşonki ilə həqiqətən də çox ləzzətli olur. Kremimiz artıq hazırdır. Birinci biskvitim qatıq istifadə etdiyim biskvitdir, biraz sərt alınıb, amma ikinci biskvitim isə südlə hazırladığımdır. Südlə hazırladığımız biraz daha yumşaq olur, yəni istəsəniz südlə hazırlaya bilərsiniz. Islaq kek xəmiri kimi olur. Ortasından iki hissəyə ayırıram. Eyni qaydada ikinci biskvitimi də kəsirəm. İkinci biskvitimin üzəri biraz köptdüyü üçün onun üzərini kəsirəm, düzləşdirirəm və artığını üzəri üçün 10 halına gətirəcəm. İlç biskvitemizi tort qabımıza tort qabımızın üzərinə qoyuruq və içini kremləyirik. Əgər istəsəniz siz goz ləpəsindən də istifadə edə bilərsiniz. Mən üzəri üçün istifadə edəcəm. Yəni asan tort İstəyirsiz siz hazırlamaq istəyirsinizsə, bu tort həqiqətən də çox ləzzətlidir. Bir biskviddən də hazırlaya bilərsiniz, amma bir biskviddən balaca çıxacaq, iki biskviddən daha yaxşı çıxır. Yəni doyumculuq belə deyək, çıxır. Üzəri üçün ayırdığım qoz ləpəsinin üzərinə qoz ləpəsi əlavə edirəm. Ve birlikte bilindirden kesirdiren. Sonra bu şekilde üzerine bezeyerek istediğiniz formada bezeye bilersiz. Kenarlarını da eyni ayıda edirik. Bəyəndinizsə bəyənməyə, şərhlərlə fikirlərinizi bildirməyi unutmayın. Sizin fikirləriniz mənim üçün çox əhəmilidir. Suyub yumşaqdır, ağızda dağılır, çox ləzzətlidir. İzlədiyiniz üçün sağ olun. Gələn videolarda görüşmək üzrə. Hələlik.